Gelin gede. Koy bizi başkaları olsun. Gelin gede. Dayan. Dolgalanma. Bir hekimin kemerini bağla görek. Görürsen, çünkü hele sen bizi okumamışsan. Kitaplar onu okuyan herkesi sözler ve cümleler aleminden uzaklaştırır. Okucunun hayal dünyasına aparır. Her bir kitap əsasən oxucu üçün yeni tanış olduğu insan, görəcəyi yeni yerlər, fərqli zövqlər, ilk dəfə dinləyəcəyi musiqi həzzini verir. Bəzən isə onları oxuyarkən dərin izlər və təəssüratlar yaradır. Dünya ədəbiyyatı tarixində öz möhrünü vuran və milyonlarla insan tərəfindən oxunan və həyatla bağlı baxışlarınızı dəyişdirəcək həmin kitabları sizlərə təqdim edirik. Balaca Şəhzadə, Antuan de Saint-Exupéry. Uşaq romanı olmaqla yanaşı, məzmunu və mesajları ilə böyüklərin də dünyasına xitab edən Balaca Şəhzadə, bütün dövrlərin ən oxunan və şərh olunan əsərlərindən biridir. Antuan de Saint-Exupéry bu əsərdə öz galaktikasında tək bir gülü ilə yaşayan Balaca Şəhzadənin gülünü sahibsiz qoyaraq başqa planetləri gəzmək üçün səyahətə çıxmasından bəhs edir. Davamlı suallar vererek etraf mühiti ve baş verenleri anlamağa çalışan uşaqla təxayyülünüzü məcbur ederek məhdudiyyatsız seyahate çıxacaqsınız. 1984 George Orwell. Tam bir sistem tənqidi olan ve dünya edebiyatı tarixine distopiya kimi düşen 1984, keçmişle gelecek arasında yeni bir dünya yaratmaqla müasir insanı ve bugünün nizamını dərindən mühakimə edir. George Orwell'in qələmindən çıxan sətirlər bugün dünyada vahidləşmə, ədalətsizlik və zehin nəzarəti kimi bir çox məsələlərin əksini və gerçəkliyini göstərir. Kimyagər, Paulo Coelho. Paulo Coelho'nun dünyaca məşhur romanında baş qəhrəman müharibə, sevgi və pul kimi həyatın bütün tərəflərini gördüyü və dadlığı bir daxili səyahət yaşayır. Santiago, Andalusiyada yaşayan bir çobandır. Həyatını İspaniyanın kənd yerlərində keçirən Santiago, səyyah olmaq arzusuyla yola düşərək, onu Misirə qədər aparan bir sərgüzəşdə başlayır. Səfillər, Victor Hugo. Victor Hugo tərəfindən yazılmış Səfillər romanı, bacısının övladı acından ölməsin deyə oğurluq edib, həbs olunan və uzun müddət həbsdə qalan Jean Valjean'ın həyat hekayəsidir. Məhkumluq həyatı yaşadıqdan sonra tamamilə fərqli bir insana çevrilən Valjean, həmçinin 1800-cü illərdə Fransız xalqının ümumi vəziyyətini əks etdirən bir hekayə ilə oxucu qarşısına çıxır. Yad, Albert Camus. Yaşadığı cəmiyyətdən tədricən uzaqlaşan və özlüyündə yaratdığı kiçik dünyada səyahətə çıxan baş qəhrəmanın hekayəsi, məşhur yazıcı Albert Camus'un ən məşhur əsərlərindən biridir. Həyatın bütün sahələrini nəzərdən keçirərək oxucunu mənəvi hesablaşmaya sövq edən kitab, Əlcəzayırda yaşayan qəhrəmanın anasının qocalar evində ölməsindən sonra başlayır. Yaqut Aslanova, Samirə İsmailova, İki Sahil TV.